Mirvan xan, bildiyiniz kimi 27 sentyabrdan başlayaraq 9 noyabra qədər Azərbaycanda bir müharibə getdi və bu müharibə təkcə ön cəbhədə getmədi, həm də arxa cəbhədə getdi. Müharibə dövründə və ondan sonraki dövrdə Azərbaycanda arxa cəbhədə vəziyyət necə idi? Düzdür, ölkədə müharibə vəziyyəti elan olundu, komendant saatı elan olundu. Buna kimi də virusla əlaqədar olaraq bir çətinliyimiz var idi və bilirsən ki, müharibədə qalib gəlməyimizin bir çox sayılı ordumuzdur, aparılan yaxşı siyasətdir və s. ilə də iqtisadiyyatımızın güclənməsi də böyük rol oynayır. Güclü iqtisadiyyatı olan ölkə heç vaxt basılmaz. Güclü iqtisadiyyat üçün də qanunlarımız yerinə yetirilməlidir və arxa cəhbənin də qanunları daha güclü olmalıdır. Məsəl üçün, bu 41-45 müharibəsi ilə əlaqədar çoxlu kinolar və yaxud da ki, sənətlər var ki, o vaxt arxa cəhbədə qanunu pozan daha ciddi cəzalanırdı. Çox ciddi cəzalanırdı, ona görə ki, həmişə arxa cəhbi qabaq, ön cəhbi ilə əlaqədar olur. Bax, bu periodda biz monitorinqlər apardıq və onunla hesabatlar açıqladıq və monitoring hələ də davam edir, ikinci bir monitoring, yəni COVID-lə əlaqədar apardığımız monitoring ilə yanaşı da bu müharibə vaxtı prezident çağırışlarına qoşulmayan qanunu zəbt eləyənlərlə mübarizəmizi aparırıq və bununla əlaqədar indi bir neçə məhkəmə prosesimiz də gedir. Qanun pozuntusunu yenə yadımıza salaq ki, ölkə başlı dəfələrlə xatırladıb ki, bu ərəfədə istər COVID-lə, istər bu müharibə ilə əlaqədar xatırlatmağa da ehtiyac yox idi ki, insanları işsiz qoymaq olmaz. Və çox təəssüflər olsun ki, biz dəfələrlə öz səhifəmizdə qanunla əlaqədar yazılı-yazılı mütəmadi olaraq təşkilatın hüquqşünası Azər müəllim Əmək Məcəlləsində, Mülkü Məcəllədən çoxlu çıxarışlar qoyur və çox sadə bir dildə insanları başa salır ki, hansı qanunlarımız var və bu qanunlardan necə şikayət etmək olar, necə nəzarət etmək olar və çox təəssüf olsun ki, çox təəssüf edirəm ki, yenə haqqı pozulan təsəvvür eləyin ki, ya ölkə başçısına şikayət yazır, ya da ki, başqa-başqa qurumlara şikayət yazır, amma onlar şikayət etmə mexanizmini bilmirlər. Və ikinci əsas bir məsələyə də toxunuram ki, bizim çoxlu övladlarımız həm arxa cəhbədə vuruşmaqla da o da çox böyük önəm kəsb eləyir. Bilirsən ki, çoxlu hərbi çağırışçılarımız var idi və cəhbədə, ön cəhbədə vuruşanlarımız var idi, şəhid övladlar var idi, ölkəmizə çatanlar və bunların da haqqı xüsusi qaydada qorunu bilirsiniz ki, və sosial şəbəkədə bəzi idarə və müəssisələrin bir güya ki, humanist addım olduğunu... Mirvan, üzr istəyirəm, mən həmin məsələyə toxunmaq istəyirdim. Bu müharibə dövründə ön cəhbədə döyüşən əskərlərimiz var, insanlarımız var. Bu müharibə dövründə onların əmək fəaliyyəti necə olmalı idi? Məsələn, onlar müharibədə olduqları dövrdə əmək haqları ödənməli idi mi, yoxsa necə? İki cürdür. Bir var ki, məsəl üçün hərbi çağırışdır, bu yaş həddinə əlaqədar olaraq işləyən bir insanı vətən qarşısına borcunu yerinə yetirməyə, hərbi səfərbərliyi yox, bu sadəcə hərbi çağırış yaş həddinə əlaqədar. Həmin adamlar çağırılarkən, yəni xidməti borcunu yerinə yetirməyə gedərkən vətən qarşısında onlar işdən ərizə yazılır, çıxarırlar onlara, deyirlər uşaqlar, polni raşıd, onların bütün hesablanır, əmək haqqı çatacaq ödənişdə kompensasiyalar və o gedir hərbi xidmətini başa çatdırıb vətəndə xidmət eləyir onlar. Təzəldən işlədiyi yerə çatanda 2 ay müddətinə ərzində bu adam işlə təmin edilməlidir. Yəni, onun iş yeri saxlanılmır da, o işdən çıxır, ona görə ki, onun müddət, xidmət elədiyi müddət ərzində bu vəzifə da kimsə çalışmalıdır, iş getməli, yerinə yetirilməlidir. Amma bu insan gəldi, yenədən öz iş yerinə qayıdır və iki
ay müddətinə həmin hərbi xidmətini başa vurmuş insan işlə təmin olmalıdır. Bu müharibə dövründə və hərbiyə gedən, səfərbərliyə gedən əsgərin əmək hüququnu pozmaq nə dərəcədə doğrudur və hansı insanlığa sığır? Bax, bu sual əvvəl başlayanda mən dedim ki, 41-45-in müharibəsi heç iziniz tozunuz da yox idi, mən də izim tozum yox idi. Amma çox sərt qaydalar olub o vaxtlar və mən çox təəssüf edirəm ki, dəfələrlə mən sosial şəbəkədə yazdım ki, qanunu zəbt edib cəzasız qalanlar. Mən düşünürəm ki, hələ də gec deyil bu müharibə dövründə, hələ ki, mən müharibə döyüş qutarıb, müharibəmiz qutarmayıb hələ, diplomatik müharibələr var, hələ bizim məhkəmə müharibələrimiz olacaq və s. və informasiya müharibəsi var. Çox böyük müharibələrə elə gedir. Görürsən ki, Rusiya kanallarında boyda böyük informasiya müharibəsi aparır. Yəni ki, işimiz çoxdur. Həm qeyri-hükumət təşkilatlarına, həm siz, biz vətəndaş cəmiyyətinin hissələriyik. Yəni, siyasi partiyalar, jurnalistlər, biz qeydələr. Bizim işimiz çoxdur bu müharibənin hər tərəfli qayıb gəlməsinə əlaqədə. Amma ölkədə davam edən, qanunu zəbd edənlərlə müharibə uzun müddətdə davam edəcək və bu vəzifədən sui-istifadə özü bir korrupsiyanın bir növüdür. Düşünürəm ki, bu halda qanunu pozanlar, əmək qanunu pozanlar, qanun vericiliyinə və vəzifəsinə sui-istifadə edənlər, koronavirusla karantin qaydalarını pozmaq adı ilə insanları işdən çıxarmaq, müharibə gedən ölkədə insanları işsiz qoymaq özü bir, deyərdim ki, cinayətdir. Düşünürəm ki, əmək məcəlləsində, yaxud cinayət məcəlləsində yəqin, bu müəyyən təkliflər olmalıdır, yəni qanun vericiliyimizə. Artıq biz müharibəni gördük, müharibə vəziyyətlə, ölkədəki vəziyyəti gördük. Çox şey müşahidə elədik. Kələ çoxumuz, bilirsə, həm jurnalistlər, həm qeydələr biraz ehtiyatlı mövqe tutub, çox şeylə aşkarlamırlar. Yəqin, amma bu zamanda aşkarlanacaq. Və mən düşünürəm ki, aparılan monitorin qiymətləndirmələrin nəticəsinə əsasən bizim qanunvericilikdə müvafiq dəyişikliklər, ciddi dəyişikliklər olmalıdır. Ona görə ki, qanunu pozan yerində oturur, cəzasız qalır. Amma bu qanunun qurbanı olan, zəbt olmuş qanunun qurbanı olan şəxs illərlə bunun əziyyətini çəkir. İlkin növbədə qanunvericiliyimizə təzədən baxmasına ehtiyac tutur. Qanunvericiliyə dəyişdir olmayan bu adamları cəzalandırmaq qeyri-mümkündür. Mirva xan, bəs bu müharibə dövründə və ondan sonraki mərhələdə səfərbərliyə çağırılan, döyüşən insanların hüquqlarını pozan şikayətlər çox oldumu, yoxsa onlarla bundan sonra mübarizə hansı formalarda olmalıdır? Misal üçün, bir işçi də gedib bu müharibəyə qayıdıb və artıq gəlib ki, iş yerini itirirdi. Bunlarla mübarizə necə olmalıdır? Çox qəşəng sualdır. Mən dediyim kimi, qeyri-hökumət təşkilatları biraz fəaliyyətdən sosial şəbəkədə pozuntuları çox aşkar eləmir. Ona görə ki, cəmiyyətdə çaşqınlıq yaratmaq istəmirik, amma monitoring qiymətləndirmələr hüquq pozuntularının məruz qalan insanların müdafiəsinə biz məşğuluq. Düşünürəm ki, bu insanlar ilkin növbədə ən əsas olaraq bizim bu Kanal 13 vasitəsini verəcəyimiz məsləhətlərə diqqətlə qulaq asmalıdırlar. Və istər təşkilat hüquqşünasının, istər bizim, istər başqa hüquq müdafiəçilərinin yaydığı marifləndirici məlumatları diqqətlə oxumalıdırlar ki, onlar bilsinlər ki, nədən başlayaq, nədən başlamalıdırlar, onların hansı hüquqları var, özlərinin müdafiə mexanizmləri nə cür olmalıdır. Birbaşa ölkə başçısına yazmaqla vaxt itirilir. Yəni ki, biz nədən başlamalını izah eləyəcək, sizin kanal vasitəsində hara, hansı müddətə bu şikayəti etmək mümkündür, nə vaxt sən uduza bilərsən müddət buraxmağına və mən düşünürəm ki, əgər təkcə mənim və həmkarlarımın verdiyi təlimatlardan
verdiyi demək olar ki, marifləndirmədən də əlavə, düşünürəm ki, başqa hüquq müdafiəçiləri də bu sahədə fəaliyyətlərini artılacaqdır. Mütləq haqqı pozulan adam ilkin olaraq ölkə başçısına yox, Heydər Əliyev fonduna yox, o sahə üzrə hədəfə, təsir mexanizminə oran şikayət eləmədi. Çünki təsəvvür edin, ölkə başçısının saytına minlərlə adam yazır hər gün, ya da başqa qurumlar. Sən hədəfi tapa bilməyəndə, hansı quruma müraciət eləməyi bilməyəndə vaxt itirirsən. Vaxt keçəndən sonra sənin məhkəməyə müraciət vaxtında bitir və bununla əlaqədar artıq əsas təsir mexanizmi olan məhkəmədən istifadə eləyə bilmirsən. Marifləndirmə, məlumatlandırmaya çox ciddi ehtiyac olur. Həm qanunvericilik şikayət etmə mexanizmini bilməlidir insanlar, həm bilməlidir ki, işsiz qalıbsa əgər işsizlikdən sığorta haqqında qanunu bilməlidir, işsiz kimi məşğulluq idarəsində nə cür növbəyə dayanmalıdır. Hətta mən deyərdim ki, biz boş qoymamışıq o bu OPEC Plus-la əlaqədar həm cəhbədən qayıdanların, həm hərbi səfərbərliyə, yaxud da ki, xidmət vaxtının qutaranların da yəqin problemi ola bilər. Hətta adicə işçilərin də problemi ola biləcək. Onunla əlaqədar bizim marifləndirməmiz gedəcək və ən əsası da narahat elə, ən çox elə, bəlkə də bu klit də bıraxdıq onunla əlaqədar ki, öz vətən qarşısında borcunu yerinə yetirmiş, vətənin uğrunda şəhid olmuş, vətənin uğrunda sağlamlığını itirmiş insanların müdafiəsi, sosial müdafiəsi necə qurulacaq? Bax, bu barədə bütün qurumlar yaxşı işləməlidir. Başdan sonra da cavablar verilməməlidir. Elə dövlət nə etməlidir deyə soruşacaqdım. Birinci ildə Sosial Müdafiə Nazirliyi izah eləməlidir. O nədən başlamalıdır? Ona görə ki, onun adı Sosial Müdafiə Nazirliyidir. O birinci növbədə o başlamalıdır. Artıq o artıq çoxdan başlamalı idi ki, onlar nədən hansı addımları atacaq? Həmin adamların elə adam var ki, işləmirdi. İş yeri yox idi. Onların işlə təmin olunması. Elə adam var ki, məsəl üçün bizdə Şirvan oyldan işdən çıxarılmış adam çıxardandan sonra özünü müdafiə eləyincə ona əskər apardı. Mən artıq dövlətinin şirkətinə bununla əlaqədar məktub göndərmişəm. Məşğulluq idarələri, yəni bir var oğlum işləyən adamlar, işdən bunu aparıblar. Elə adam da var ki, işləmirdi. Könüllü olaraq vətənin müdafiəsinə gedib. Bax, o vaxta düşünmədi. Bunların işlə təminatı, onların müalicəsi, onların ev və yaxud da ki, başqa nəyə kömək eləyə biləcək dövlət? Əsas Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi. Onlar başlamalıdırlar. Artıq xüsusi sərəncam gözləmədən başlamalıdır. Düzdür, Müdafiə Nazirliyi var, onların da öz funksiyaları var, amma əsas fəaliyyət Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyində olmalıdır.